Qarşıdan çox mühüm bir ay gəlir, Ramazan ayı gəlir və Ramazan ayına bəzi insanlar daxil olur, ancaq məqsədi budur ki, ay gəlsin, geçsin, o bağışlansın. Bağışlansa bəsidir. Ancaq həlak olmaqdan Ramazan ayı onu qurtarsa, yığdığı günah yükündən azad eləsə bəsidir. Ramazan ayından minimum istifadə etməyə çalışır. Bu adama fərqi yoxdur, məsələn, evdə yatsın, ya gün orta məscidə gəlsin, xutbə dinləsin, deyir ilə yuxu da ibadətdir də yatım özüm üçün, məsələn. Əsas odur ki, bu ay mənim bağışlanmağıma səbəb oldu. Belə insanlar var və yenə də Allah ölənlərinə rəhmət eləsin, oruç tuturlar bağışlanmaq üçün. Bu da bir növ ibadətdir. Ki, çox himməti çox yüksək deyil. Baxır o minimum hədislərə yuxu ibadətdini görür, məsələn. Ona görə uzanır, rahat yatır. Deyin, mən məclisə getməsəm də olar, məsələn, cəmaat namazına getməsəm də olar. Nəyisə artırmaq fikrində deyil, əzabdan qurtulmaq fikrindədir. Bəziləri isə xeyir, savab haqqında düşünür Ramazan ayında. Bir ayə Quran oxumağın, bir Quran xətm eləmək savabı var, filan əməlin filan savabı var, müstəhəb əməllər eləyir, məclisə gedir, moziyə qulaq asır, ancaq savab fikrindədir. Amma bir dəstə də var ki, maksimum istifadə etmək istəyir Ramazan ayından. Ramazan ayı mənə ən maksimum nəyi verə bilər, ona can atıram. Bu Ramazan ayı gəlib gedir, bundan ən ali qazancım nə ola bilər? Hara çatdıra bilər məni? İstəyir orucun sirlərinə qovuşsun, istəyir orucun pərdə arxasını anlasın, Ramazan ayının əsl məğzi nədir, ona geçsin qovuşsun. Və bunun üçün hər cür çətinliyə dözməyə hazırdır, təki Ramazan ayının sirrinə vaqif olsun, sirrindən xəbərdar olsun. Həm dindən, həm də ayrıca götürək Ramazan ayından ən çox bəhrə alan dəstə üçüncü dəstədir. O kəs ki, məqsəd qoyub qarşısına ki, maksimum yararlansın, maksimum istifadə eləsin. Dinə olan ən böyük zülümlərdən biri dinin səhv tərif edilməsidir. Dini səhv tərif edir bəziləri. Bəziləri belə başa düşür ki, din gəlib insanlara bədbəxtlikdən nicat versin. Dini belə tərif edir bəziləri. Təbii ki, din insana bədbəxtlikdən nicat verir, amma dinin son hədəfi budurmu? Dinin axırıncı sözü budur ki, insan bədbəxt olmasın. İmam Zaman ağanın mövludunda mən dedim, təyyarə nə üçündür? Göylərə uçmaq üçün, pərvaz eləmək üçün. Təsəvvür edin, bir adam təyyarədən belə istifadə edir ki, oturur onun kölgəsindəki gün başına vurmasın. Belə də istifadə eləmək olar da təyyarədən. Amma nə qədər onun yaranma səbəbi ilə eynidir, uyğundur. Dinin nizamına baxırsan, dinin quruluşuna baxırsan, görürsən, yox, bu boyda təşkilat, nizam, bu boyda sistem insanı ancaq bədbəxtlikdən nizat vermək üçün insana lazım ola bilməz. Düzdür, Quranda ayə var, İnnəs səlatə tənha ənil fəhşai vəl münkər. Namaz insanı günahdan, fəsaddan saxlayır. Amma bu namazın minimum faydasıdır. Namazın axır məqsədi bu deyil ki, adamı günahdan saxlasın. Namazın axır məqsədi zikrullahul əkbərdir. Quran deyir ki, o Allahın ən böyük zikridir. Allahı yada salmaqdır. Namaz meyracdır, möminin meyracıdır. Namaz insanı ən uca zirvəyə çatdırır. Allahla görüş məqamına çatdırır. Amma Quranda buna da işarə edir. İnnəs salatə tənha ənil fəhşai vəl münkər. Bəli, namazın ibtidai faydası insanı günahdan çəkindirməkdir. Namaz insanı ən uca zirvələrə qaldırır. Ayətullah Behçət deyirdi ki, bir insan ancaq və ancaq namazlarını hər gün, sübh, günorta, axşam vaxtında qılmağa diqqət edirsə, o hər yerə çatar, hər bir məqama çatar. Dedilər, diqqətlə qılmaq, dedi, xeyr, sadəcə vaxtında qılmağı davamlı eləsin, qalan şey düzələr, sonra diqqətli olar, hər şey olar. Sadəcə namazlarını düz azan vaxtında qılsa, bir il məsələn belə eləsə, artıq görərsən ki, keyfiyyəti də dəyişir. Yəni, o vaxtında qılmaq bəs eləyir insana. Din haqqında ən böyük insafsızlıq budur ki, din adama bədbəxtlikdən nicat vermək üçün gəlib. Din susuzluğu aradan aparmaq üçün bir qurtum su deyil. Din okeandır ki, ora gərək baş vurasan. Gərək onun dərinliklərinə, deyir, dinin dərininə getmə. Dərininə getmə yalan sözdür, səhv sözdür. İfrata getmə, bəli. İfrata getmə. İfrat başqa şeydir, dinin dərini başqa şey. İfrat, bəli, yəni səhv getmə. Səhv getdinsə, səhvdir, yolun səhvdir. Düz gedirsənsə, nə qədər dərininə gedirsənsə, get, nə özvə ziyan var, nə başqasına, əksinə böyük-böyük faydalar var. Din insanı bir sonsuz yola aparmaq üçündür, nəhayətsiz yola. Din çox yüksək dərəcələri düşünən insanlar üçündür.
Təəssüf ki, çoxu istəmir o zirvəyə ucalsın. Bizim çoxumuz bir ömür halalla haramın sərhəddində qalmışıq. Hər an haramla halalın arasında dayanmışıq. Bizim dindarlığımızın son həddidir. Ona görə də başqaları bizim dinimizə az cəzb olunur. Çünki bizim çoxumuz halal-haram sərhəddində olar, bizə baxır, cazibəli bir şey görmür bu dində. Bəzilərinin məntiqi budur ki, xarab olmayan bəsimdir. Böyle düşünür ki, din bütün əzəmətiyle ona görə göndərilib ki, insan bədbəxt olmasın bəsdir. İnsan bədbəxt olmasın bəsdir. İmam Zaman Aleyhisselamın dövrünü kimi səbirsizliklə gözləyirik və elə gözləməliyik də, o dövrün başlayacaq xüsusiyyəti budur ki, o dövr uca zirvə üçün müsabiqədir. O dövrdə insanlar qabağa keçmək üçün mənəviyyatda müsabiqəyə çıxacaqlar. İmam Zaman dövrü pislə yaxşı arasında seçim etmək dövrü yox, yaxşı ilə daha yaxşı arasında seçim etmək dövrüdür. Yaxşı ilə daha yaxşı arasında seçim etmək üçün dünyaya gəlmişik. Bu ayəni xatırlayırsınız. Əlləzi xaləqəl məvtə vəl həyat liyəblüvəkum əyyukum əhsənu əmələ. Siz Allah bu ayənin üzərində düşünün. Allah ölüm və həyatı yarattı ki, görsün hansınız daha yaxşı əməl sahibisiz. Demir görsün kim yaxşıdır, kim pis. Pisdən söhbət getmir ümumiyyətlə. Pis İlkin mərhələdir, ondan qurtul, get daha yaxşıya doğru, daha yaxşıya doğru. Mövzu yaxşı ilə daha yaxşıdır. Əhsən və əməla, kim daha yaxşı əməl sahibidir? Müsabiqədə iştirak eləyəsən ki, medal qazanasan, din bunu istəyir. Yoxsa ki, elə müsabiqədə iştirak elədim, bəsimdir. Bəzi komandalar olur, gəlir çempionatda elə iştirak eləsə bəsləridir. Biz həmin o komandalara bənzəyirik. Elə bura çıxmışamsa, Allaha min şükür. Amma bəziləri deyir, birinci yer uğrunda çalışmalıyam. Din bax, o birinci yerə dəvət edir hamını. Müsabiqəyə dəvət edir. Amma çoxumuz dindən minimum istifadə edirik. Ki, bizə bədbəxtçilikdən nicat versin. Nəticədə nə olur? Nəticədə belə adamlar çıxır ortaya və çox deyil adamlar. Deyir ki, ümumiyyətlə, din kəhər bədbəxtçilikdən nicat tapmaq üçün göndərilib. Onda bədbəxt olmamaq üçün din də lazım deyil o qədər. Mən elə onsuz da oğurluq eləmirəm, yalan danışmıram, qeybət eləmirəm, ev yıxmıram. Da dini nə inirəm mən? Da dini nə inirəm? Din bunun üçündürsə, mən dinsiz bu şeylərə gedib çatıram. Haqqı var bu sözü demək? Bəli, haqlı danışır bu adam. Dinin son məqsədi budur ki, cəmaat oğurluq eləməsin, cəmaat qeybət eləməsin, yalan danışmasın, başqasının namusuna sataşmasın. Budursa, biri dinsiz gedir o məqsədə çatır da dini neynir? Məntiqi var onun. Mən haqq verirəm o insanlara. Dini belə tanıttırmışıq deyə deyir, dinsiz də buna çatmaq mümkündür. Mən sizə bunu keçmişdə demişəm, Yaponiyadan bir şəxs gəlmişdi, görüşmüşdü onunla. Özü də İslamı qəbul edib, Yapondur, din xadimi idi. Yəni, Nəcəfdə oxuyub, Ərəb fars dillərini, türk dilini bilir, Azərbaycan dilində sərbəst danışır. Çox istedadlı bir adamdır. O yaxşı maraqlı söz danışırdı, deyirdi ki, məsələn, Yaponlara deyəsən qeybət eləmə, onlar gülərlər adama, bizdə qeybət yoxdur ki. Adam adamın qeybətini eləyər. Yaponlara deyəsən ki, ata anaya hörmət elə, haqqı validən olma, deyir, o bizim ağlımızın ucundan keçmir. Al, bazarlıq elə, qoy küçənin ortasında, get 3 saatdan sonra gəl, orada qalıb. Deyəsən, oğurluq eləmə, deyərlər, mənə təhqir edirsən. Bunlara necə din təbliğ eləsən, bunlar dinsiz gəlib bu məqsədə çatıb da. Dinin məqsədi budursa, deyim, mən elə öz dinimlə gəlib, dinsiz də gəlib bu məqsədə çata bilirəm. Din bütün bunları müqəddimə hesab edir. Bunlar yolun müqəddiməsidir. Bu dinin məqsədi deyil. Əlləzi xaləqəl məvtə vəl həyat liyəblüvəkum əyyukum əhsənu əmələ. Din zirvəyə çağırır insanı. Daha yaxşı olmağa doğru çağırır. İnsan buna görə yaranmayıb ki, yaxşı adam olsun. Yaxşı adam olmaq dinin əlifbasıdır, birinci addımıdır. Din istəyir ki, insan mələkləri vurub keçsin. Din istəyir ki, insan tamamilə fərqli bir varlığa çevrilsin. O, bioloji baxımdan insandır. Amma ruhu hansı dərəcədədir, hansı səviyyədədir, ruhdan ibarətdir bu insan. Din istəyir bu zirvələrə insanı çatdırsın. Yoxsa ki, hə, din yaxşıdır da cavanlar narkoman olmur, pis adətlərdən azad olur, filan olur. Din budur yəni. O qədər narkoman olmayan, vicdanlı, namuslu, işində dəqiq, ağıllı, mədəni insanlar var. O insanlar da deyir ki, içib özünü aparanlara halaldır. Elə deyirlər axı, içib özünü aparanlara halaldır. Çünki yaxşı insan olmaqdır, kiməsə ziyan vurmamaqdırsa məqsəd. Mən elə içsəm də heç kəsə ziyan vurmuram, heç nə eləmirəm. Ona görə mənim üçün halaldır. Şəriət də düzəldi bilər ki, Peyğəmbər yol gedirdi, gördü, içirlər dedi. Necə dedi, onu siz bilərsiniz bəlkə də.
Dedi ki nuş olsun, ha nuş olsun dediniz, o qaydanda dedi ki, gördü dalaşırlar dedi, haram olsun sizə. Yəni məqsəd, nəticə budur ki, içtihadın nəticəsidir bu. Ki deməli içib özünə aparanlara halaldır. Bu insanların bu sözü deməyə haqqı var. Çünki biz elə bilmişik ki, din insanı 5-10 dənə pis işlərdən qurtarmaq üçündür. Bu insan dedi, mən pis iş görmürəm ki, kimə nə ziyanım dəyir. Amma din insana ali hədəf müəyyən eləmək üçün gəlib. Din insanı hərəkətə gətirmək üçün gəlib. Elə bir hədəf müəyyən eləyir insana ki, insanın bütün hüceyrələri hərəkətə gəlsin. Bütün varlığı ilə o hədəfə bağlı olsun. O hədəf onu həyəcana gətirsin, onu şövqə gətirsin, onun həyatına məna qatsın. Yoxsa cəmaata deyən, yaxşı adam olun. Maraqlı deyil, cəmaatda bu sözlər. Yorulublar bu sözlərdən. Elə hamı deyir, yaxşı adam olun, yaxşı olun. Mən də çıxım minbərdən deyim, yaxşı olun, qulaq alsınlar, desinim, əhsən, əla danışdı. Amma həyəcana gəlmir, o nəsihətlərdən insanlar yorulub, yaxşı adam olun. Oğurluq eləməyin, cəmaatın namusuna sataşmayın. Dində bu hökmlər var, yenə də deyirəm, ibtidai məsələlərdir, ilk addımlardır. Bütün axsaqqallar cavanlara deyir ki, ay bala, çalış ki, cəmaata yaxşılıq elə, filan elə, yaxşı adam ol. Din də gəlsin bunu desin, hamı deyir, heç kəsə də təsiri yoxdur. Çünki həyəcana gətirə bilmir adamı. Bir gənc insanı sən nə qədər nəsihət eləcəksən ki, yaxşı adam ol. Ona elə bir hədəf göstər ki, od düşsün canına, od düşsün, onu hərəkətə gətirsin. Onun dincliyini, müsbət mənada rahatlığını, dincliyini əlindən alsın. Elə bir zirvəyə çağırır din ki, baxanda göz qamaşdırır, həyəcana gətirir. İnsanın bütün varlığını həyəcana gətirir. Bir də deyirəm, xırda zərrəsindən tutmuş bütün bədən hüceyrələrini hərəkətə gətirir.